Bura Lənkəranın Viyan kəndində yerləşən orta məktəbdir. Demək, bizim kənddə təxminən 2700-ə yaxın əhali var və bu məktəbdə 200-dən artıq şagird təhsil alırdı. Və bu məktəbin demək olar ki, artıq 50-60 il əvvəl bu məktəb tikilib, amma çox acınacaqlı bir vəziyyətdədir. Konkret problemləri demək istəyirəm. Demək, problem belədir ki, bu məktəbin dam belə deyək də patalıq şey tavan hissəsi panellərdən istifadə olunub, amma divarlarda kərpicdən asıldığına görə o panellər hər an demək şagirdlərin üstünə düşə bilər. Demək olar ki, artıq panellərin bir 30-40% havada qalıb. Kərpicdən artıq keyfiyyətini itirdiyinə görə düşüb, sement hissəsi, yəni palçıqdan tikildiyinə görə, torpaqdan tikildiyinə görə torpaqlar boşalıb yerə tökülür və bu açıq bir təhlükədir. Eyni zamanda gördüyünüz kimi dam örtüyü də şiferlər də artıq çürüyüb və məktəbin otaqların içində su damır. Demək, qazlaşdırma, yəni qaz çəkilməyib, torbalar çəkilməyib, istilik sistemi yoxdur. Uşaqlar məcbur olub odundan istifadə edir otaqları qızdırmağa. Bu da sözsüz ki, həm sinifə tüstü olur, bunların nəfəs almasına problem yaradır. Eyni zamanda da odun tapmaqda da biraz çətinlik yaranır. Bir də onu da qeyd edim ki, məktəbimiz öz göstərdiyi nəticələrə görə də öndədir. Çünki hər il demək olar ki, 5-6 şagirdimiz, məzunumuz ali məktəblərə daxil olur. Eyni zamanda da 7-8 şagird də ən azı texnikumlara, yəni kolleclərə daxil olur. Yəni bu 200-ə yaxın şagirdin təhsil aldığı bir məktəb üçün böyük bir göstəricidir. Eyni zamanda rayon yerində. Və istəyərdim ki, bu görüntüləri çəkin və aidiyyəti orqanlar baxsın, yəqin ki, bir nəticə çıxararlar.